Azərbaycan kinosunun vətəni, əgər belə demək mümkünsə, Cəfər Cabbarlı adına Azərbaycan film kinostudiyasıdır. Bu kinostudiyada lentə alınmış bir-birindən şedevr filmlər haqqında sirdaş olaraq biz sizə müəyyən vaxtlarda məlumatlar vermişik. Amma bugün biz sizə kino aktyorlarımız haqqında veriliş təqdim etmək istəyirik. Bu çox maraqlı bir buraxılış olacaq. Keçid sizə yaxşı tanış olmalıdır. Olmasın bu olsun bədii filmində Rüstəm bəyin Həsənqulu bəylə görüşdüyü səhnə məhz burada lentə alınıb. Yadınıza gəlir? Hər çəkəri! Xeyra, işə düşmədi! Çəkir gəl mələ! Bax, donlu! Ay, balam! Ay, Rüstəm bəy! Əşi, çəkil də! Həsənqulu bəy, bəli. Axşam bir bizə buyur. Xeyir işimiz var. Xeyir? Həsənqulu bəy, İsmail Əfəndiyevin ifasında o qədər təbiidir ki, həmin o epizod mənim hədsiz dərəcədə çox xoşuma gəlir. Geri gələ, onu nə dərəcədə təbiidir, bunu yalnız böyük sənətkarlar belə söyləyə bilərlər. İsmail Əfəndiyev. Kinoya gəlişi 1935-ci ildə ağ-qara səssiz film olan Məhəbbət oyunu filmi ilə başlayıb. Daha sonraki dövrlərdə 40-cı ildən 60-cı illərin ortasına qədər çəkilən bir çox filmlərdə biz İsmail Əfəndiyevi görə bilərik. Yeni Horizont müharibə ərəfəsində çəkilmiş filmlərdən biri idi. Amma İsmail Əfəndiyevin ən dolğun obrazı 50-ci illərdə çəkilmiş filmlərdən başlayır və bu filmlərdən birində o rejissor kimi də debüt edir. Kölgələr sürünür. Bu filmin rejissoru İsmail Əfəndiyevdir. Amma filmlərdən daha birində buna bənzər, oxşar Qızmar Günəş Altında bədii filmində İsmail Əfəndiyevin yaratdığı obraz çox gözəldir. Çox dolğundur. Qaradaşlar və bu kimi bir sıra filmlərdə yaratdığı obrazlarda müəyyən dərəcədə yeknəsaqlıq olsa da onun qəhrəmanları tam fərqlidir. 1955-ci ildə Lətif Kərimov Bəxtiyar bədii filmini lentə aldı və bu filmdə Əzizim Rıza dayı, həmin o Rıza dayı obrazını İsmail Əfəndiyev yaratmışdı. Təkrarsız roldur.
çok güzel ve dolgun ifa edib ve bu filmde bir sıra epizodlarda onun söylediği o fikirler benim için bugün de müasirdir. Gel Bəxtiyar, təmiz havaya çıxaq diye o otağı tərk etmesi bir simvoldu. Təvazökar olmayın. Azərbaycanda sizi yaxşı tanıyırlar. Yox canım. Bəli, bəli, inanın mənə. İncə sənət olan təmənnasız xidmətiniz hamıya məlumdur. Nə deyirsiniz, yoldaş deputat? Doğrusu mən bu tərifə layiq deyiləm. Layiqsiniz, tamamilə. Mən əminəm ki, bundan da artığına layiqsiniz. İkinci səhifəyə baxın. Gəl təmiz havaya çıxaq, Bəxtiyar. Gedək buradan. İsmail Əfəndiyev bir sıra ölkələrin çəkdiyi filmlərin tərcüməsində də iştirak edib. Əfsuslar olsun. Əfsuslar olsun ki, ona qarşı edilən haqsızlıqlara dözməyərək Cəfər Cabbarlı adına kinostudiyada öz iş otağında ürək tutmasından vəfat edib. Allah İsmail Əfəndiyev və onun kimi görkəmli kino sənətkarlarımıza rəhmət eləsin. Kişinin kiçik dərdi var, böyüyün böyük dərdi. Uduzdum şamama. Kino sənətkarlarımızdan bəlkə ən çox filmə çəkiləni Rasim Balayevdir. 24 yaşında Nəsimi bədii filminə baş rola dəvət aldı. Amma bu onun kinoda ilk işi deyildi. Ulduzlar Sönmür, Əjdər İbrahimovun 70-ci illərin əvvəllərində Nəriman Nərimanovun həyatından bəhs edən filmində çəkilmişdi. Amma məhz Nəsimi filmindən sonra o bütün ölkədə ən populyar insanlardan birinə çevrildi. Və bunun ardınca, bir-birinin ardınca çox gözəl, möhtəşəm obrazlar yaratdı Rasim müəllim. Onun rolları çox xarakterikdir. Onun rolları çox şaxəlidir. Qəhrəmanlar, baş qəhrəmanların rolunu oynayır. Və bir sıra hallarda onun qəhrəmanları müsbət qəhrəmanlardır. Sən heç vaxt anlamadın ki, azadlıq yanğısı nə deməkdir? O dəhşətli yanğı ki, ürəyi yandırıb külə döndərir. Azadlıq! İstər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman eləyirdim ki, sən də bu yolun yolcusu olacaqsan. Lakin sən anlamadın ki, bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Amma bir bədii film var ki, həmin filmdə Rasim Balayev o zaman üçün mənfi rolu yaratmışdı. Əziz obrazı. Qatır Məmməd bədii filmindən yadınıza gəlir bu film və bu obraz. Diqqət yetirsək, bugünün tələblərinə əsasən Əziz obrazı müsbət qəhrəmandır. Çünki tarixdən bir sıra bilmədiyimiz hadisələr üzə çıxmağa başladı. Məlum oldu ki, Qatır Məmməd bir qədər fərqli və ziddiyyətli qəhrəmandır. Məlum oldu ki, Əziz o cümhuriyyətin zabitini oynayırdı. Əslində, bugünün kontekstindən tam müsbət bir qəhrəmandı. Deyin görüm, bolşeviklərə qoşulan azərbaycanlıları xalqın namuslu oğulları hesab eləmək olar. Ha? Niyə cavab vermirsiniz? Siyasətlə maraqlanmıram, cənab Miller. Mən zabitəm. Bugündən siz artıq keçmiş zabitsiz. Heç nə başa düşə bilmirəm. Mənim günahım nədir? Ha, günah? Yox, cavan oğlan, günah yox. Günah onun yanında çox yüngül sözdür. Siz vətən xainisiz, cavan oğlan. Bəsdir! Deyin görək, mən nə etməliyəm? Allah ona uzun ömür qismət eləsin. Allah ona can sağlığı versin və Azərbaycan kinosu üçün bundan sonra da bir-birinin ardınca möhtəşəm qəhrəman obrazları yaratsın. İnsan Tanrıdan üç şey diləyir. Güc, səbir,
Bir de müdriklik. Sen sana gel yar, sen gel ey könül yar isteme. Gel ey könül yar isteme. Yar dildar ol mene, sen yar dildar isteme. Sen yar dildar isteme. Bir vefadır çün bu alem, kimden istersen vefa. Bir vefadır çün bu alem, kimden istersen vefa. Bir vefa alemde sen yar vefadar isteme. Yar vefadar isteme. Nəsimi bədii filmində rol olmuş daha bir kino aktyorumuz haqqında söhbət açmaq istərdim. Əslində o heç peşəkar aktyor da deyildi, musiqiçi idi. 60-cı illərin əvvəllərində Bakıda yaradılmış vokal-instrumental ansamblın üzvlərindən biri idi Tofiq Mirzəyev. Çox sevdiyim kino sənətkarlarımızdan biri. Nəsimi bədii filmində o Dövlət bəy rolunu yaradıb. Bax burada, içəri şəhərdə, Şirvanşahlar sarayında lentə alınmış həmin obrazda yadınıza gəlir, həm də çox bacarıqlı bir strateq kimi, bir sərkərdə kimi çıxış edir. Fəzli təslim eləmək niyyətindən əl çək. Bu nədir? Qiyam? Qiyam. Qiyam düşmənin xeyrinə olar. Biz Şamaxını tərk eləyirik. Mənim səbrimin hüdudu var, Dövlət bəy. Hədələmə məni, şah. Bu əllər taxta çıxarıb səni. Onun çəkildiyi filmlər arasında ən sevdiyim film olan Uşaqlığın son gecəsində Prorab Rüfət obrazıdır. Mənfi rolu necə bacarıqla yaratmaq mümkün imiş. Rüfət obrazı Tofiq Mirzəyevin ifasında təkrarsızdır. Və o zamanlara qədər mənim zənnimcə müasirlərimizin həyatından bəhs edən filmlərdə mənfi obraz rolu bu dərəcədə parlaq olmamışdı. Bəyən, sən özün dedin ki, şənbə günü Qaçqarovçuya xəbər elə, canımız qurtarsın. Bunu mən şənbə günü demişdim. İşdən qovulmaqla canını qurtarması azdır. İndi mən ayrı şey fikirləşirəm. Amma Tofiq Mirzəyevin həm də musiqiçi kimi çəkildiyi bir obraz da var. Jurnalistlərin peşəsindən bəhs edən ən vacib müsahibə filmindən söhbət gedir. Bu film haqqında söhbətimiz bir qədər irəlidə. To be near you when you need someone to cheer you all the way. Jurnalistlərin, həmkarlarımın fəaliyyətindən bəhs edən yeganə Azərbaycan filmində də musiqiçi obrazını, əcnəbi müğənni obrazını yaradır. Həmin epizod, müsahibə epizodu burada Filarmoniyanın yay zalında lentə alınmışdı. Və maraqlıdır. Eldar Quliyev çox maraqlı bir üsluba əl atmışdı bu filmdə. Ümumən qəhrəmanın film ərzində nə cür dəyişməsinin şahidi biz bəzi filmlərdə olmuşuq. Amma ən vacib müsahibə bədii filmində filmin əsas qəhrəmanına təsir edən sözlər hansılar idi? Məhz Tofiq Mirzəyevin bir müğənni kimi başına gələn əhvalat və bu əhvalatın sonradan Zaura təsir etmə mexanizmi film ərzində bizə göstərilir. Bir sözlə, biz hamımız başqaları qarşısında günahkarıq. Hər bir kəs kiməsə, nə vaxtsa borclu qalıb. Do you sometimes have the same feeling? Siz necə belə hisslər keçirirsinizmi? Yox, no. Keçirmirəm. I have not. Bu yaxınlarda onun 80 yaşı tamam oldu. Hörmətli Tofiq müəllim, qürbətdə yaşasaz da, sizi böyük məmnuniyyətlə hər zaman görməkdən şəxsən bir vətəndaş kimi böyük məmnunluq duyuram və fürsətdən istifadə edib sizin çox saylı pərəstişkarlarınız adından və bir də Sirdaş kollektivi adından ürəkdən təbrik edirik. Və mən arzu edirəm ki, filmlərimizdə tez-tez
görünəsiz və bir-birindən maraqlı rolları hələ yaradasız. Uğurlar sizə. Bura gələndə ürəyimdə bir niskil vardı. Elə bilirdim məni bu torpaqla bağlayan bütün tellər qırılır. Amma bu torpaq üstündə möhkəm duran dostlarımı görəndən sonra anladım ki, tək idim, ancaq tək qalmadım. Zeyir bəy musiqisi fantastikdir. Aşırmalan operettasında yadınıza gəlir o qızların rəqs elədiyi yer. Bax, bu məkanda, Şirvanşahlar Sarayının aşağı terasında, Şah Məscidinin qarşısındakı bu kiçik meydançada lentə alınıb. Ondan bir pazarlık getir seni, oynadım mən doyunca doyunca. Ondan bir pazarlık getir seni, oynadım mən doyunca doyunca. Bu filmə müraciət eləməyimizin səbəbi çox sadə. Kino sənətkarlarımızdan danışarkən ilk rolu aşınmalalan olan Gülçöhrə obrazının yaradıcısı Leyla xanım Şıxlinskayadır. Bu, onun kinoda ilk böyük baş rolu idi. Amma bundan əvvəl Cazibə Qüvvəsi filmində idmançı qızlardan birini canlandırmışdı. Epizodik bir rol idi. Ona təhkim ediblər səni? Hə. Uzun sürməz. İlk yoxlamada çıxacaq. Balerina, peşəkar balerina idi. Gözəl bir xanım, hədsiz dərəcədə rollarının iç xüsusiyyətlərini açan bir sənətkardır. Bu qəbildən Gülçöhrə obrazı çox xarakterikdir. Amma zənnimcə Leyla xanım Şıxlinskayanın ən gözəl rolu Gün keçdi bədii filmindədir. Arif Babayevin lentə aldığı bu film mənim ən sevdiyim filmlərdən biridir. Mən bunu hər dəfə yorulmadan söyləyirəm. Əsmər obrazı Leyla xanımın ifasında təkrarsızdır. Mən hətta düşünürəm ki, görəsən bu obrazı başqa birisi bu dərəcədə canlı, bu dərəcədə dolğun yarada bilərdimi? Ən çox onun baxışları məni valeh edir. Əgər mən indi həmin o il bir də təzədən yaşasaydım. Aktrisanın ən böyük xüsusiyyəti danışmadan, söz demədən danışmağıdır. Baxışları ilə danışmağıdır. Bu qəbildən Əsmər obrazı çox dolğundur. Belə, tanısınlar görüm necə tanıyır. O vaxt ki, cavan Əsməri. O Əsmər daha yoxdur. Leyla xanımın yaratdığı daha bir gözəl obraz var. Dədə Qorqud bədii filmində Banu Çiçək obrazı. At çapan, güləşən, vuruşan, qılınc oynadan və sonda da döyüşərək həlak olan Azərbaycan qadınının obrazı. Bu rolu Leyla xanım Şıxlinskaya canlandırıb. Beyrək gedəli Bambam təpə başına çıxdın mı qız? Uzun uzadı yollara baxdın mı qız? Gecə kimi qara saçlarını yoldun mı qız? Ala gözdən acı yaşlar töktün mü qız? Gələnindən, gedənindən
Beyrek haberin sordun mu kız? Ağladım Ozan. Bozladım Ozan. Neçə illər gözlədim Ozan. Şahbaz idim gəlməz oldu. Bil ki bugün mən ərə yox yura gedirəm. Aman Ozan, yaramı təzələmə. Qız, barmağındakı o altın üzüyü sənə kim bağışlayıb? Ver onu mənə. Onun nişanlarını mən bilirəm. Yox. Altın üzüyün çox nişanı var. Bunu ancaq bağışlayan bilir. Mənə heç nə demək istəmirsən? Leyla xanım, Azərbaycan kinosunda yaratdığınız obrazlara görə sizə dərin təşəkkürlər. Allah ömrünüzü uzun eləsin. Öpürəm. Bu da mənim sənə hədiyyəm. Oktay, bu döngə mənə tanış gəlir. Elədir ki, var o dərəyə bizim evdir. Əsmərin Gün Keçdi bədii filmində öz evlərini gördüyü dalan Şirvanşahlar Sarayının qarşısındakı bax bu dalan idi. Həmin ev isə həqiqətən burada idi və burada həqiqətən 70-ci illərin əvvəllərində böyük evlər var idi. Bu evlərdən birində filmin rejissoru Arif Babayev yaşayırdı. Arif Babayevgilin qonşuluğunda çox yaraşıqlı bir gənc yaşayırdı. Ələsgər İbrahimov. Xarici görkəmi çox cazibədar idi və onu məhəllədə də, ətrafda da hamı Jean Marie'ye bənzədirdi. Xarici görkəmcə həqiqətən onların oxşarlıqları vardı və məhz bunu nəzərə alaraq Arif Babayev İnsan Məskən Salır bədii filmində baş rola öz qonşusunu, öz içəri şəhərlisini Ələsgər İbrahimovu çəkdi və Ələsgər bu rolun öhdəsindən çox bacarıqla gəldi. Gözəl bir obrazdı və çox dolğun bir filmdi. Film ərzində insanın nə cür dəyişməyini, əvvəldəki qəhrəmanla sondakı qəhrəman arasında yerlə göy qədər fərq olmasını duyacaqsınız. Bu da bir maraqlı xüsusiyyət idi. Gəlin tanış olaq. Məni sizin briqadaya usta təyin eləmək istəyirlər. Onun yerinə. Adı neydi onun? Hə, Cavadın yerinə. Günah özündədir. Görürdü ki, vırşqa aşır, diyanmıyordu orada. Hə, nə baxırsınız? Qəhrəmanlı göstərib, hə? Ən maraqlı cəhət odur ki, Ələsgər heç kino aktoru da deyildi və onun filmə gəlişi də təsadüfi idi. Neft-kimya institutunu bitirmişdi və məhz buna görə müəyyən xüsusiyyətləri nəzərə alaraq, həm xarici görkəm, həm də neftçi olmasını nəzərə alaraq Arif Babayev onu məhz neftçilərin fəaliyyətindən bəhs edən filmə çəkmişdi. Bunun ardınca isə Ələsgər İbrahimov daha bir neçə filmə çəkildi. Bu filmlərdən bəlkə ən parlağı 7 Oğuz Sərəm idi. 70-ci illərin əvvəllərində Tofiq Tağızadənin lentə aldığı bu film həm də Sovet kinosu dövründə ilk western filmi idi. Atışma səhnələri, at çapmalar, hədsiz dərəcədə action səhnələri bu filmi çox baxımlı edirdi və filmdə həmin o 7 nəfərdən biri Zalimoğlu rolunda Ələsgər İbrahimov idi. Bəxtiyar, sən bizdən çox oxumsan. Səndən bir şey soruşmaq istəyirəm. Buyur. Bir də görək başqa millətlərdə bizim kimi bir-birini qırır. Başa düşmədim. Bələ, birtəhər milləti yeyəm. Götürək məni. Gözümü açandan güllə səsi. Ağlaşma işidir. Yəni dediyim odur, biz müsəlmanların alnında yazılıb ki, bir-birini qıraq. Qanını tökək, axırına çıdaq, hə? Ələsgər İbrahimovun daha bir rolu var. Kiçik roldu. Bir o qədər də böyük deyil. Çünki bu film əslində özü 4 novelladan ibarətdir. Bir filmin daxilində. Torpaq, dəniz, ot, səma bədii filmində yaratdığı bir obraz. Yadda qalandı. Faciəvidir. Özünün nigah gecəsində əskərliyə yollanan bir roldu.
bir obrazdı. Bir faciəvi obrazdı. Əfsuslar, əfsuslar çox erkən dünyasını dəyişdi. Ələsgər İbrahimov cəmi 37 il yaşadı. Ulduzlar havanın bağrını dəlir, qayalı dağlardan duman yüksəlir. Xəyalım gecəni salama gəlir, çapdırır atını birbaşı dünya. Eyni filmə çəkilmiş 7 Oğuzərəm filmindən söhbət gedir. Şahmar Ələkbərovla demək olar ki, eyni aqibəti yaşadı. Bir də görürsən ki, açılan solur, düşünən bir beyin bir torpaq olur. Bir yandan boşalır, bir yandan dolur, sirrini verməyir sirdaşa dünya. Bəsdir! Erkən dünyasını dəyişdi, amma film sevərlərin qəlbində hər zaman özünə məxsus bir parlaq sima kimi yadda qalacaq. Yazıq nakam getdi, heç kəsi yoxdur, müsibətdir. Mən sənə acıyıram, səninki gətirmədi. İnan ki, sənin yerini tutmaq istəməzdi, heç istəməzdi. Torpaq Dəniz Od Səma Bədii filmində, 7 Oğuz Sərən filmində onun bir tərəf müqabili də var idi. Mənim ən çox sevdiyim kino aktyorlarımızdan biri, Ənvər Həsənov. Onun haqqında söhbətimiz irəlidədir. Möhtəşəm işi 70-ci illərin astanasında əvvəlində çəkilmiş iki bədii film olacaq. Biri mənim ən sevdiyim filmdir, Uşaqlığın Son Gecəsi. Ənvər bu obrazı tələbə olarkən yaratmışdı. Çox təbii oynayır və həqiqətən onu uzun müddət şəhərdə elə Murad kimi çağırırdılar. Bir şirinlik var bu obrazda, bir təbiilik var. Həmin o zamanın dəbdə olan geyimlərini geyinirdi. İdman üslubunda olan o zamanın cins kostyumu, əynində ağ maykası və boynunda qızıl zənciri. O zamanın gənclərinin görkəmi, bax belə çox sadə və çox dəyərli idi. Bir qədər həmin o dövrə aparacaq nostalji xüsusiyyətlər yaradırdı. Bu bütün bir qada yazılır. Sən əvvəllər necə işləmişsən mən bilmirəm. Beşimizə yazılan pulu aramızda atamalı kimi bölünür. Başa düşdün? Əvvəllər harada işləmişəm, əvvəllər harada işləmişəm, biz yaxşı bilirik. Bugün maaş alarsan, baxar görə sənə qədər pul yazılır. Hey, gedələ! Prorab onun qohumudur, nə qədər istəyirsə o qədər yazacaq. Sən! Körəkur qutardı! Bu filmin ardınca Ənvəri şəhərdə Cəlal adlandıracaq daha bir obraz yaradır. 7 Oğuz Sərəm bədii filmində həmin o bayaq söhbət açdığım 7 nəfərdən biri. Cəlal obrazı təkrarsızdır. Bu gün də əminəm ki, bu obrazı Ənvərdən yaxşı heç kəs ifa edə bilməzdi və etmədi də. Qızları ona aşiq idilər. Amma o, həyatda bircə nəfəri seçdi. Növbəti sirdaş olaraq sizə çatdırmaq istədiyim kino sənətkarlarımızdan biri Möminat xanım Qurbanova.
Möminat xanım Qurbanova ikicə filmə çəkildi. Dərviş Parisi partladır və bir də Atları Yəhərliyin bədii filmində. Hər iki filmdə həyat yoldaşı ilə birgə çəkilmişdi. Əslində onların ailə həyatı yalnız birinci filmdən sonra baş tutmuşdu. Çəkiliş meydanında ilk hisslər yaranmışdı və sonra bu hisslər rəsmiləşdi. Şərəflisə, o şəkilləri mən özüm sənə göstərəcəydim. Jordan ağa dedi ki, göstər Parisi nişanlına, qoy görsün Parisi, görsün firan qızlarını geyinib keçinirlər. Heç utanırsan, heç xəcələ çəkirsən. Nədən? Hələ bir soruşursan da, o yelbeyin qızlardan ötürü az qala qanad açıb uçasan Parisi. Şərəflisə, bu nə sözü danışırsan? Bütün Parisin qızları qurban olsun sənin bir telinə. Atları Yəhərliyin bədii filmində Həcər obrazında o artıq aktyor Ənvər Həsənovun həyat yoldaşı kimi çıxış edirdi. Ailə olaraq. Maraqlıdır. Ənvər bu filmdə təkcə öz rolunu yaratmamışdı. O həm də dublör, kaskadyor kimi çıxış edirdi. Həm Həsən Turabovun, həm də Möminat xanımın qəhrəmanlarının at sürmə səhnələrini Ənvər canlandırırdı. Çox əfsus, çox əfsus, o hələ bəlkə nə qədər rollar yarada bilərdi. Əslində, Ənvər həyat yoldaşının çəkilməsinə, filmə çəkilməsinə bir o qədər də ürəklə razılıq vermirdi, istəmirdi. Neçə ildir gözü yolda qalanım var. Mən buradayım, ürəyim onun yanında. Amma əfsuslar olsun ki, Bakı-Şamaxı yolunda baş vermiş həmin o qəza nəticəsində Möminət xanım dünyasını dəyişdi. Allah ona rəhmət eləsin. Nə var ki, Allaha şükür. Qadasını aldığım nəbi görsənə hardan doktor tapıb gətirib. Deyirlər, Fahçıxan öz həkimdir. Yox, göstər xıda. Ürəyimə damıb ki. Kirat, kir, bədiyyət danışma. Allah Ənvərə can sağlığı versin. Əziz dostum Ənvər, sənə olan, sənətinə, insanlığına olan hörmətim sonsuzdur. Bu il sənin 65 yaşın tamam oldu. Təbrik edirəm. Tamaşaçılarımıza isə bildirmək istəyirəm ki, Azərbaycan kinosunda onlarla baş rolun, parlaq obrazların yaradıcısı, dostum Ənvər Həsənov haqqında sirdaşın xüsusi buraxılışını diqqətdən yayındırmazsınız. Hələli isə kino sənətkarlarımıza həsr etdiyimiz buraxılışımız davam edir. İçəri şəhərdə Cümə və Aşur məscidləri ilə üzbəüz, bax bu həyətdə sinif yoldaşım yaşayırdı. İradə xanım, Rəhmanova. O həmişə söyləyirdi ki, bura bizim ata-baba mülkümüzdür və əmim də bu həyətdə yaşayır. Əmsinin kim olduğunu maraqlananda həmişə fəxrlə İkinci aşınmalanda Vəli obrazını yaratmış Tələt Rəhmanovu adını söyləyirdi. Tələt Rəhmanov. Çox kolorifli görkəmi vardı. Filmlərdə bir o qədər çox görünməsə, amma müəyyən filmlərdə çox maraqlı obrazlar yarandı. Və sözsüz ki, təbii ki, bu obrazların ən birincisi Arşınmalılanda Vəli obrazıdır. Lütfəli Abdullayevdən sonra bu obrazı yaratmaq çox çətin bir məsələ idi və mənə elə gəlir ki, Tələt Rəhmanov bu işin öhdəsindən bacarıqla gəlmişdi. Onun vəlisi qətiyyən Lütfəli Abdullayevin vəlisini təkrarlamır. Əksinə, ona öz ab havasını, öz rəngini verir. Bu sarı, doğu yandı. Bırak. Ada sana değilim bırak. Bana bırak. Bırak diyorum sana. Bırak. Yok bırak bırak. Ada bırak. Yok. En çok sevdiğim epizodlardan biri Sultan Bey'in evinde o kılınç dartma sahnesidir. Yadınıza gelir. Onun bir o kadar da dolu olmasa da ama yüzünü ele terpedirdi ki yüzünün bütün ezaları terpenirdi. O komik değildi yok ama güzel yumor hissi var idi və bu yumor hissi ona daha bir filmdə epizodik də olsa çox kömək edəcək. Söhbət
Sehirli Xalat bədii filmində yaratdığı milisənir, milis nəfəri obrazından gedir. Əşyayı dışarıda tutmularsan sizlərə! Vətəndaş, hay-küy salmayın, sənədlərinizi təqdim edin. Nə? Sənədlərinizi deyirəm. Hə. Buyur, Süleyman Peyğəmbərin öz dəstixətçi ilə yazılmışdır. Harada daimi yazılmışsınız? Onun doğurduğu gülüş sağlam gülüşdür. Onun bəxş etdiyi hisslər çox təbiidir və bu da onun böyük usta olmasından xəbər verir. Mən çox təəssüf edirəm ki, ondan bir aktyor bacarığına görə çox az istifadə olundu və istifadə edən rejissorlarımızdan biri də Hüseyn Seyidzadə idi, Qayana bədii filmində. Bacı oğlu obrazı və onun dediyi o söz yadınızdadır. Bilirəm, yığılacaq indi bura inteligentlər, kəllə dolu, cib boş, mənimki onlarla tutmaz. Onun dediyi söz nə dərəcədə müasir və gərəklidir. Dəyərlər başqadır və bu dəyərləri çatdıra biləcək sənətkarlardan biri də Tələt Rəhmanovdur. Hələ yaxın başula olarsam cavam dibi. Bi-bi-bi-bi can, bi-bi-bi-bi can, olarsan cavam. Gözəl musiqidir, elə deyilmi? Yenilməz Batalyon filmində Tamilla Ağamirovanın yaratdığı obraz həm də gözəl piyanoçu və kübar bir qadın obrazıdır. Tamilla xanım Ağamirova. O, şəhərdə teatr məktəbini, Bakıda teatr məktəbini bitirmişdi. Əslən, Şuşalı idilər. Daha sonra isə Moskva Bədai Akademik Teatrın studiyasını bitirmişdi. Çox erkən Moskvaya köçmüşdü və Yenilməz Batalyon bədii filmində çəkiliş üçün onu Moskvadan dəvət etmişdilər. Amma bu filmdən də uğurlu ekran işi təbii ki, onun Böyük Ürəyi bədii filmi idi. Onun Böyük Ürəyi bədii filminin bir epizodu bax burada içəri şəhərdə, Firdovsi küçəsində lentə alınıb. Kamera yuxarı mərtəbədə quraşdırılmışdı. Səmayənin, Tamilla xanım Ağamirovanın obrazı belə adlanırdı. Rəfiqələri Sveta Cavadova və Leyla xanım Bədirbəyli. Bax bu küçə ilə hərəkət edirdilər və onlar eyvandan salamlaşırdılar. Ən maraqlı rollardan biridir. Çox dolğun rollardan biridir. Ümumiyyətlə, bu film insan taleyi, həmçinin qadın mətanəti, qadın mərdliyi, dözümlülük və öz əhdinə sədaqət kimi rəmzlərlə boldu. Tamilla xanım Ağamirova hədsiz dərəcədə gözəl qadın olmaq etibarı ilə həm də əsl Azərbaycan qadınına xas olan xüsusiyyətləri yaradıb. İndi nə eləyək, Səmayə? Mən nə eləyəcəyimi bilirəm. Mən səni sevirəm, Səmayə. Bilirəm. Səni həmişə sevəcəyəm. Keçər, Mansur, keçər. Yox, heç vaxt. Mənim ərim var, onu sevirəm. Bu filmdən savayı da bir neçə bədii filmdə və qısa metrajlı filmlərdə çəkilib. Koroğlu bədii filmi yadınızdadır. Bu filmdə ən gözəl xanımlardan biri olan Alagöz obrazını Tamilla Ağamirova canlandırıb. Həmçinin Tamilla xanımın ifasında iki qısa metrajlı filmdə biz qadın qəhrəmanları görürük. Zəncirlənmiş adam, bir də Matteo Falcone qısa metrajlı filmlərdə yaratdığı obrazlardan bəhs edirəm. Azərbaycan kinosunda təkrarsız obrazlar yaradan Tamilla xanım Ağamirovanı xatırladıq. O indi də yaşayır Moskvada. Roman teatrının solisti və məşhur Rusiyalı sənətkar Nikolay Sliçenkanın həyat yoldaşıdır Tamilla xanım. Fürsətdən istifadə edib sizə yaratdığınız rollara görə dərin minnətdarlıq bildirmək istəyirik və sizə can sağlığı arzu edirik. Yaratdığınız obrazlara görə sizə dərin təşəkkürlər. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlir.
yandı tabi.